Qazaxıstandakı kütləvi iqdişaşların təşkilində şübhəli bilinən Arman Diki kimi tanınan kriminal avtoritet Arman Cumagəldiyev təcridxanadan yoxa çıxıb. Qafqaz İnfo Sputnik Qazaxıstana istinadən xəbər verir ki, bu barədə məlumatı Cumagəldiyevin vəkilləri açıqlayıb. Müdafiə tərəfi Arman Dikinin hara və hansı səbəbdən köçürüldüyünü bilmirlər. Onlar Arman Cumagəldiyevlə bir gün əvvəl görüşüblər və o ifadə verməyə hazırlaşıb. Maraqlıdır ki, hüquq mühafizə orqanlarının əməkdaşları da kriminal avtoritetin yoxa çıxması barədə heç bir məlumata sahib deyillər. Xatırladaq ki, Arman Diki yanvarın 7-si Almatı şəhərində saxlanılıb. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın.